Salam dəyərlər ƏmlakAz kanalının izləyiciləri. Bu gün yeni bir satış videomuzla qarşınızdayıq. Bu gün sizə təqdim edəcəyimiz ev Binəqədi qəsəbəsi Cəfə Cabbarlı küçəsində yerləşir. Evin giriş darvazasını görürsüz. Daxil olaq evin həyətinə və həm evin həyətinə, həm də özü ilə sizi yaxından tanış edək. Hazırda evin həyətindəyik. Həyəti ağlayla döşənib. Bizimzəmsə mövzudur. Gecə işıqlandırmaları var həmçinin. 1.2 sot torpaq ərazisidir. Yerdən 7-8 daş qürsülüdür. Həyətinə bir də bu istiqamətdən baxaq. Həyətinə bir maşın yerləşir rahat bir şəkildə. Evdə gördüyünüz kimi stil sistemi hazır, kombidir, kombi quraşdırılıb. Su, qaz, işıq daimidir. Gəlxək evə və evin özü ilə də sizi e, yaxından tanış edək. Heyətinə bir də bu istiqamətdən baxaq. Ev tam təmirli, əla təmirli də hətta deyərdim. Evin dəhliz hissəsindəy bütün otaxlara giriş dəhlizdəndir. Dəhlizə daxil olduqda sol tərəfdə ilk otaq qonaq otağıdır genişdir. Bu otaq həmçinin işıqlıdır. Pəncərəsi evin həyətinə açılır. Binə gedik əsəbəsi, Cəfərlə Cabbarlı küçəsində yerləşir bu ev. Yaxınlıqda ehtiyac duyulan bütün yaşayış məntəqələri mövcuddur. Məktəbə dayanacaq yaxında. Qarşısında avtobus keçir. E, avtobus e, Əzəmi metrosuna gedən avtobus vardır. Yenidən də zəgah atdıq və dəhlizə qayıtdıqda dəhlizin sağ tərəfində mətbəx yerləşir. Mətbəx də həmişə işıqlıdır, pəncərəsi evin həyətinə açılır. Evdə kombi xətləri, gördünüz kimi kombi çün qurulaşdırılıb, hər şey və kombi də qoyulubdur. Yəni evdə istilik sistemi hazır, kombini bir daha geydədə. Dəhlizin dəhlizdə giriş qapısı ilə üzbəüz 1-ci yataq otağı yerləşir. Ev ümumilikdə 3 otaqdır. Bu otaq da həmişə işıqlıdır. Pəncərəsi evin arxa tərəfinə açılır. Geniş bir yataq otağı var. Ev cuddaşla tikilib. 1-ci yataq otağının yanında və dəhlizlə irəlilədikdə sol tərəfə dönürük və 1-ci yataq otağının yanında sağ tərəfdə 2-ci yataq otağı yerləşir. Normal ölçülərdədədir. Yaxınlıqda Məntəb dayanacaq, idman kompleksi və ehtiyac olan bütün yaşayış abidələri mövcuddur. Və evin son hissəsi olan sanitar qovşağına sizə təqdim edək. Tam təmirli, hazırdır. Bütün aksesuarlar quraşdırılıb. Havalandırması mövcuddur. Evin sənədi, bələdiyyə sənədi və qeydiyyat yolu ilədir. Evə qeydiyyata düşə bilərsiz. Qeydiyyat e, sənədləşdirmə, daha doğrusu, notariusda notarial qaydada aparılır. Bu evin qiyməti e, 55.000 manatdır. 55.000 manata satışa çıxarılıb. Və real alıcılara qiymətlər azlaşmada olacaq. 1.2 sot torpaq ərazisində yerləşir. Satıcı ilə əlaqə saxlamaq istəsəniz, videomuzun sol aşağı küncündəki nömrə ilə əlaqə saxlayın və ev haqqında daha geniş məlumat əldə edə, həcinn evi gəlib yerində görə bilərsiniz. Siz də öz elan, əmlakınızın elanını əmlakçı saytında, Facebook və Instagram səhifələrində və YouTube kanalında yerləşdirmək istəsəniz, videomuzun sol yuxarı küncündəki nömrə ilə əlaqə saxlayıb e, məlumat əldə edə bilər və sifarişinizi verə bilərsiniz. Videomuzu bəyənməyə, kanalımıza e, videomuzu bəyənməyə, kanalımıza abunə olub yeni videolarımızdan xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi unutmayın. Növbəti satış videolarımızda görüşmə ümidi ilə Hello Lily.